oğul mənim oğlumdur. Doğub müəllim gilmindi, vertolodu. Mən həyatıma son qoymaq da istəyirdim. Məxfi məsələlər bizə tapşırdı. 13.55-də vertolod qalxıb. Sonra bu faciə baş verdi. 14.07-də vertolod partlayıb. Orada dəhşətli səhnələri mən gözümlə görmüşəm. Həyatımda birinci və axırıncı dəfə oldu ki, mamam dura bilmədi. Papa durub mostun bir tərəfində, mənə deyir ki, qızım, gəl bura. Tofiq müəllimlə axırıncı bizim görüşümüz Ağdam meçidində oldu. Uşaqlığımı, babamı, nənəmi, papamı. Hər vaxtınız xeyirli olsun, Səbinə xanım. Atanızla bağlı keçmişə səyahət eləmək istəyərdim, sizin baxışlarınızla. Uşaqlığınıza qayıtmağınızı istəyərdim. Mən ataya çox bağlı olmuşam. Hətta papam Moskvaya gedəndə o bilirdi ki, o samolyota minib, o 3-4 saatdan sonra evə zəng eləyəndə ki, çatmışam, artıq bilirdi ki, mənim qızdırmam 40-dır. Hazır idi ona. Çünki mənim oyla tamam başqa bir bizim o münasibətimiz var idi. Ruhən bağlı. Ruhən bağlı, bəli. Mənə çox vaxt ayırırdı, mənlə çox dostluq eləyirdi. Mən uşaq olaraq, mən hər gün hətta onun işinə gələrdim, yanında oturardım axşamlar. O iclas aparanda mən onun yanında oturardım. O subota bazar işləyəndə mən oyla səhər tezdən gedərdim. Görüşlərə gedəndə, məsələn, kosmonavtlar gəlirdilər o vaxtı, Moskvadan yüksək vəzifəli şəxslər gəlirdi, mən oyla bir yerdə gedərdim. Mən onun yanında olardım. Neçə yaşınız var idi o? 5 yaşından mən onun yanından əl çəkməzdim ondan, papadan. Mən birinci sözüm papa olub. Dil açanda. Dil açanda. Mən çox vaxt ayırardı. Papa həmişə deyərdi ki, qız uşağına niyə vaxt ayırıram, Səbinə mənim üçün niyə belə yaxındır, əzizdir. Çünki oğul mənim oğlumdur. Mən bilirəm ki, o mənim oğlum olaraq ailə başçısı kimi filan mənim kimi olacaq. Amma qız, mən bilmirəm qızımın bəxtini necə gətirəcək və qızım kimin əlinə düşəcək. O, papanın sözü o idi. 19 yaşım var idi papa rəhmətə gedəndə. Amma o 19 ilə o mənə həyatda nə mümkündürsə ata tərəfindən o mənə bağışlamışdı. Çox heyif ki, düzmürdü. Nə çatmır indi sizdə? Çox şey, papam çatmır. Onun istiliyi, onun aycan deməyi. Mən babaya zəng eləyəndə işə, o mənə aycan deməyəndə mən küsürdüm. Çox ərköyün olmuşum. Çox ərköyün olmuşum. Çox. Mən elə bil 2 günə, bəlkə də noyabrın 20-si, o faciə baş verdi, mən bəlkəm də noyabrın 22-si artıq böyümüşdüm. Amma indiyə nəcə, məndə bir problem olanda, mənim bir canım ağrıyanda, mənim bir nənəsə rastlaşanda mən həmişə deyirəm ki, papam olsa deli olmazdı. Mən papadan sonra bir 5 il yəqin ki, normal bir yaşaya bilmirdim. Mən istəmirdim yaşayam. Mən həyatıma son qoymaq da istəyirdim. Elə şeyə də əl atmışdım. İnanın ki, indiyə nəcə, mən hətta gəlirəm bura muzey, mən onu hiss eləyirəm. Mən hər yerdə onu hiss eləyirəm. Mən bilirəm ki, siz
Tofiq müəllimi çox yaxşı tanımısınız. Gənc yaşlarınızda burada çalışmışsınız və indi bura rəhbərlik edirsiniz. Tofiq müəllimi necə xatırlayırsınız? Mən 1978-ci ilin 3 noyabrından bu təşkilata işə girmişəm texnik kimi. 78-ci ildən də Tofiq müəllimi tanıyıram. Tofiq müəllimi mən çox yaxşı xatırlayıram. Yəni o mənim həmi tarixdə bir müəllimim kimi, bir aqsaqqal kimi, bir dost kimi, bir humanist bir insan kimi, bir vətənpərvər kimi. Çox gözəl yadımdadır ki, iclas apardı, orada Dağlıq Qarabağın prokurorun və komendantın ciddi danladı. Barmağı silkələyərək dedi, mən gedib yerində araşdıracağım, əgər orada cəmaatın dediyi düz çıxsa, sizin haqqınızda çox ciddi ölçü götürəcəm. Komendant barəsində belə dedi. Tofiq müəllim gil mindi, vertolyotu getdilər mənə də və bizim bir Tofiq müəllim mavini var idi, o da orada iştirak edirdi. Ona da tapşırdı ki, bəzi məsələlər vardı bizə, məxfi məsələlər bizə tapşırdı ki, onları həyətə keçirin, qaydanda Ağdama dəyib təzədən Bakıya qayıtmalıydı. Biz o tapşırıqları yerinə yetirdik, bunlar da uçdular Qarakənd deyilən əraziyə. Sonra bu faciə baş verdi, vertolyot vurulmuşdu. Hamısı hələk olmuşdu. Orada dəhşətli səhnələri mən gözümlə görmüşəm. Dəhşətli vəziyyətdə olanlar mən xatırımdadır. Onların Ağdam meçidində yığılmasında şəxsən mən özüm iştirak elədim. Tof müəllimin bilavəsində yığılmasında, o birilərinin hamısının, əksəriyyətinin mən nə vəziyyətdə olduqlarını mən gördüm, elədim. 13 OAZ tip maşınında axşam qaranlıqda çıxdıq Ağdamdan. Mən rəhbəriyə dedim ki, oradakı Bakıdan gələn rəhbəriyə, siz niyə bunu gecə vaxt aparırsınız da, gündüz aparın ki, cəmaat görsün, axı bu böyük bir faciədir ölkəmiz üçün. Ölkəmizin qabaqçıl ziyarları, qaymaqları məhv olublar. Məni təbii ki, eşidən olmadı. Qaranlıq düşəndə biz yola düşdük, mən də gətirdim. Hamı kimi onları dəfnində iştirak elədik. Tofiq müəllimlə axırıncı bizim görüşümüz Ağdam meçidində oldu. Noyabrın 19-u idi. Qəfildən işıqlar söndü. Mən papaya zəng elədim ki, papa işıqlar sönüb, bəs biz neyinəyək? Artıq bir saat keçmişdi. Ustalar, mançıqlar gəldilər, heç nə eləyə bilmədilər. Heç bir şey. Saat neçədi təqribən? Axşam saat 7 olardı. Heç nə eləyə bilmədilər. Mənim qızım da körpə idi, qardaşım da Moskvada idi. Mən qardaşım gündə gedib qalırdım ki, cavan ailədir, gəlin tək qalmasın. Dedim, papa, işıqlar sönüb, dedi, onda mamaya denən, qoy, mama uşaqla, mənim qızımla, geçsinlər xalam gilə, mən gedirdim Heydər gilə. İşıqlar yanar, biz mamana qayıdarıq evə, yanmaz, səhər mən çıxıram yola. Ondan qabaqda mən Nisdan çıxdım, sürücü ilə bir yerdə biz gəldik, papanı işdən götürdük. Həmən günü, 19-u gün orta. 19-u gün orta biz papanı işdən götürdük. Yolda papa mənə zarafatlaşdı da ki, qızım, indi də uca böyük qızsan, indi də səni aparıb gətirməliyəm. Dedim, papa, tək gəzmək istəmirəm.
Gülə-gülə gəldik. Dedi ki, mən sabahlar gedirəm Qarabağa. Mənə dünənləri zəng eləyib, Qarbaçov təbrik eləyib. Papa ilə də Qarbaçovun arasında heç belə sözləri tutmurdu. Təbrik nə ilə bağlı idi? Dövlət katibi keçmək üçün. Keçməyin təyin olduğuna görə. Hətta Qarbaçov ona qayıtdı ki, səni incidən yoxdur Bakıda. Papa qayıtdı ki, mənim doğma vətənimdə, mənim torpağımda məni incidən də ola bilməz. Papa deyir ki, bəs mənə hələ deyir, üzü var, zəng gəlib, mənə təbrik eləyir. Papa da güldü ona. Deyir. Papa bilirdi ki, Qarbaçov onu xoşlamır. Qarbaçovun da o 19 yanvarda, 20 yanvardakı papa onu məcburən ayağa qaldırdı ki, bizim millətim qırmısan, dur, yad eləməyə. Ondan sonra tamam отношениялары pozulmuşdu. Неужели надо было дожить до трагических дней в Москве, чтобы душевно понять те народы, которые еще раньше испытали и продолжают испытывать непроходящую боль потерь родных, соседей? Ona gülə-gülə mənə danışdı, dedi ki, sabahları yola çıxıram. Dedim, pap, getmə də. Dedi, qızım, mən getməsəm olmaz. Gəldim evə, bir iki saatdan sonra papa gəldi, evə dəydi, çıxdı, getdi. Papa axırıncı dəfə elə görmüş. Bir neçə saatdan sonra işıqlar söndü, işıqlar söndü, işıqlar yanmadı. Mamam qızımla getdilər xalamgilə, mən getdim Heydərgilə. Səhvisi gecə yuxuya gedəndə mən gördüm Şəxriyar adına mədəniyyət evin zalı. Gördüm orta qapıda mənim iki nənəm, iki babam durub. Dördünün də çox gözəl bir nastrayniyaları var ki, belə gülüb bir-birlərini öpürlər qudalar, təbrik eləyirlər. Gözümü açdım, baxdım pəncərəyə. Üç dəfə bismillah dedim, yatdım. Yatdım, səhər papa yola çıxdı. İşıqlar yandı, ayın 20-si, 13.55-də vertolyot qalxıb, 14.07-də vertolyot partlayıb. O vertolyotda olan saatla mən sizə deyirəm, həmən vertolyotu. Bizdə evdə işıqlar yandı, saat hardasa elə üçün yaxsa. Babam rəhmət edəndən mamam da xalam gildəydi uşaqla. Gecəni mənim qızım yatmayıb, nəinki mənim qızım, İsmət müəllimin nəvəsi yatmayıb, həmən gecə səhərəcən. Rafiq Mamedovun nəvəsi yatmayıb, həmən günü səhərəcən. Mənim də qızım Səhrəcən ağlayıb, mamam da uşağa baxa-baxa yuxuya gedib. Hər gün səhər mama özü papanı yola salırdı işə. Həyatında birinci və axırıncı dəfə oldu ki, mamam dura bilmədi. Mama deyir ki, gözümü açdım, baxdım, gördüm ki, Tofiqdir. Deyirəm ki, Tofiqdir. Papa deyir ki, Lala, ete ya, yat, yat, yat. Xalam yola saldı papamı. Papa da sonra sübücümüz danışdı ki, papa aşağıdan baxırdı balkona, gözləyirdi ki, mama çıxsın. Mama deyir ki, mən həyatımda onu özümə keçə bilmərəm. O qalıb mamanın ürəyində. O həmişə onu fikirləşir ki, mən niyə yatdım, mən niyə yuxuya. O da yəqin bir qismət idi. Axşam üstü biz televizordan Rafiq müəllim deyəndə biz oradan bir. O anda o atları sadalayırdılar, atlar getdikcə mən belə əl sıxırdım ki, yəqin sağdılar, yəqin nəsə indi olub, amma sağdılar. Bir ürəyimdən keçən bir o hisslər idi. Amma axıda Rafiq mənim deyəndi ki, hamı sağdır, rəhmətə gedib, onda uca mən heç... Məni gətirdilər evə, mən evdə bir moment tapdım, çıxdım balkona, özümü atmaq istədim. Özümü atmaq istəyəndə məni tutdular, o mənim yadımda deyil, onu mənə danışıblar. Məni tutdular, artıq məni kontrol altında saxlayıb ki, başıma mən. Yuxunuza gəlir Topuq Yox,
hiç görmemişsiniz o dünyasını? Bir defa görmüşüm. 7'sinde deyirsən 7'si çıkmamış ya 7'sinde o köyüne Gagarin mostun üstü elə bir parnikdi. Parnikin içi de doludu güllərlə, gül çiçek. Çok güzel bir yerdi. Papa durup mostun bir tarafında mənə dedi ki, kızım gel bura. Biz papayla giririk içeri. Mən o gözəlliyin içine düşürəm. Papa mənə deyir ki, kızım, görürsən mən cənnətdəyəm. Çox xahiş edirəm səndən. Mənim necə dostum, elə də düşmənlərim var. Heç kəs sənin gözündə o gözyaşı görməməlidir. Artıq dərəcədə xahiş edirəm, ağlama. O gündən mən heç vaxt, heç kəsin yanında, hətta qəbristə ağlamıram. Çünki o onu bir xahiş edir mənə. Mən səhər dururam, onun şəkilini öpürəm, oyuna salamlaşıram, gecə yatanda onu öpürəm, oyuna sağolaşıram. Hər şey, gecə, gündüz o mənim. Siz Allahın işinə baxın ki, Ağdam noyabrın 20-si qayıdır. Cənab Prezident deyəndə Ağdam noyabrın 20-si, biz dünyanın xoşbəxti olduq ki, 29 ildən sonra noyabrın 20-si bunlar çıxıblar Ağdamdan, evlərindən çıxıb Ağdama gediblər və evlərinə qayıtmayıblar. Noyabrın 20-si Ağdam Azərbaycana qayıtdı. O böyük bir xoşbəlikdir. Şükür Allaha bugünkü gündə Qarabağımızda zəfər çaldıq. Allah prezidentimizi qorusun. Allah ona ömür versin. Çünki onun o gücün hesabına biz bugünkü günə qalib gəlmişik. Atanız çox mötəbər şəxsi olubdur. Azərbaycan üçün, Azərbaycan xalqı üçün, dövlət xadimi olub, böyük xidmətləri olub. Çox olardı yəqin sizdən kömək istəyənlər. Bizdən kömək istəyənlər çox olub və hamı da heç kəs əli boş getməzdi. O xəsiyyət mənə də keçib, o hətta özü də təklif edirdi ki, sənin filan problemin var, gəl yanıma. O məndə də var. Mən işidəndə, biləndə ki, mənim ona gücüm çatacaq, mən özü müraciət edirəm ki, gəl, mən sənə filan problemə görə mənim ona gücüm çatırım. Çatmırsa o sözsüz. Səbinə xan, bugün necədir vəziyyət? İnsanların yanaşması, o dostlarınız, çevrəniz azalıb artıb? Azalıb. Azalıb. O artıq 40-dan sonra azalmışdı. Mamam deyil ki, o ələkdən keçirdirsən deyir, o qalan az bir şey, o da o bizim yanımızdadılar. O qovumların da içində var, o dostların da içində var, o babanın da dostların içində olub. O mamanın da ətrafında o bir şey ailə olub, var. Elələri var ki, qalıblar, sadiqdirlər, sağ olsunlar. Vəzifənə ölçməyiblər həyat. Mənim yadımdadır ki, mən ağlım kəsəndən mən o kişidən əl çəkmədim. Mən xoşbəxtəm. Mən xoşbəxtəm ki, mən onunla çox əlaqədə oldum. Mən xoşbəxtəm ki, o məni çox şeylərə öyrədib. Mən xoşbəxtəm ki, onun xəsiyyəti mənə keçib. Papa işdən gələrdi, gəlib çörəyini yiyib, məni mütləq aparmalıydı gəzməyə, mütləq. Biz oyuna gündə gedərdik bulvara. Bulvar Tarqovu, biz Nizami küçəsində yaşayırdıq, elə gedirdik düz Tarqovu ilə gəzirdik, gəlirdik, mənə Gulliver konfetləri alardı. Evinizdən danışdınız o küçədən, keçirsiniz hərdən yəqin ki oradan? Nizamidən, bəli, keçirəm. Bütün xatirələriniz orada hopub o divarlara, o küçələrə, bəli, o evə, bəli. Necə təsir edin? Nə xatırlayırsınız? Uşaqlığımı, babamı, nənəmi, papamı, uşaqlığımı, qonşularımızı, uşaqlığımı, xoşbəxt uşaqlığımı, xoşbəxt.
xoşbəxt uşaq olub. Təşəkkür edirəm sizə, minnətdaram. Çox sağ olun. Sizə də işlərinizdə uğurlar arzu edirəm. Çox sağ olun. Bu fədakar fəaliyyətinizdə. Çox sağ olun, siz sağ olun. Sağ olun, minnətdaram.